Mayın 15-də Konstitusiya Məhkəməsi dollarla olan kreditlərin köhnə məzənnələrlə qaytarılması haqqında, yeni məzənnələrlə daha doğrusu qaytarılması haqqında qərar verdikdən sonra gözləmə mövqeyində olan müştərilər ödənişlərini etməyə başlayıb. Banklardan aldığımız məlumata görə qərar verilənindən keçən təxminən yarım ay ərzində dollarda olan kreditini ödəyən vətəndaşlar artıb. Bankirlərin gözləntiləri isə bu ayın sonunda problemli kreditlərin qismən də olsa azalmasıdır. Bundan əvvəl hamı gözləmə mövqeyində ki, ola bilsin ki, nəsə başqa bir qərar çıxa bilər. Və var idi ki, müştərilər hansılar ki, köhnə kursla vəsaiti gətirib hesablarını otuzdururdular və xahiş edirdilər ki, bunu gözləyik, hələ kesilməyə. Amma indi artıq müştərilər tam başa düşürlər ki, yəni, hansı istiqamətdə hərəkət etmək olar. Son iki ayda bir çox müştərilər ödənişi dayandırmışlar, qərar gözləyirdilər. Və bunun üçün də portfel kəskin şəkildə artmışdı. İndi isə həmin proses aşağı getməyə, aşağı istiqamətdə getməyə başlayacaq. Çünki müqavilələr dəyişir, vaxt uzanır və bu problemdə süni şəkildə yaranan portfel artıq azalmağa başlayacaq.